Real TV-nin çəkiliş komandası Zəngilandan xəbər verir. Xarici media nümayəndələrinin Zəngilana səfəri təşkil olunub və səfər çərçivəsində bu ərazilərdə inşası aparılan və layihələndirilən ağıllı şəhər, ağıllı kənd proyektləri, projeləri ilə yaxından tanış olurlar. Eyni zamanda 30 il işğal dövründə Ermənistan Silahlı Qüvvələri tərəfindən bu ərazilərdə törədilən dağıntılar və vandallıq aklarının elə yerindəcə şahid olurlar. Qeyd etməliyik ki, media nümayəndələri Rusiya və İsrailin müxtəlif xəbər agentlikləri, müxtəlif saytlarının əməkdaşlarıdır və digər qrupda həmkarım Xatirə Məmmədovanın müşahidə elədiyi qruptasa Moldova, Ukrayna və Çindən olan media nümayəndələri digər işğaldan azad olunan ərazilərimizə səfər ediblər. Zəngilandan sonraki səfərimiz Şuşaya olacaq və eyni proseslər Şuşada da davam etdiriləcək. Daha ətraflı məlumatları isə Real TV-nin növbəti buraxılışlarında diqqətinizə çatdıracağıq.